bax bu İliy Osmaylovun partiyası, Ədalət partiyası. Dədəsinin bütün rayonnda olmayan obyekti yoxdur. Nə görə olur, əxalqə ha, vermisiniz bu obyektləri? Niyə tər olur? Nə İliy Osmaylov Ədalət partiyası, partiyası, partiyası nə deyir? Ədalət partiyası nə verib? O mənim haqqımsan, ikinci qrup əlillər. Niyə bizə verilməz? Sən 3-cü qrup əlillər böyrən yox öldüm yox sənin nə tər olur əllə sənin qardaşın dirbazır gəldi burada şeydə işləyir nə tər olur nə tər olur orada dədən sən sənin qardaşın hardandı şeydə bu ev alır nə tər olur ev alır qaçqındır qaçqından alınmir var qardaşın qaçdı getdi qardaşın qaçqındır kimsən ev abisi kimsən sən kimisən kimisən Orası sen ha sen, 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 kimsen? Senin anan Kürdistanlı hiç öldü. Soyun da bilinmir, neslin de bilinmir. Ha şimdi oruçtu mu? Kaksafada ne ter arbat alıp öykü çift orada. Sen Ne ter çarba tabi. Bir kan, bir kanunu ne ter çarba tabi. Ne ter olur? Sen Adalet Partiyasının salonu işte adırsın. Sen bekçilik senetin haradır? Sen her resmi haranı kurtarırsın. Məsələcəm, Məsələcəm, vəhkilə, tutdum, mən ham vəkilsən. Belə... Sən ham vəkilsən. Korrupsiya səni tutdum yapraqmadı. Nətar oldu 1000 manat pul aldınız. O yabili nədir? Dədən orus pul alacaq. Ya yava da nədir, o rafına, rafına. şeydən axıpanın icra başçısını aldatıb yalanla. Yabı işi düzəltməyinə rasına. Yabı kim? Rasına. Rafın. Nə dədən yaxşı tanıyır. Yaxşıdan gəlməyə çalışdın. Bəli, yaxşı. Bu adamlar sən niyə niyə sizi tutuburlar? Niyə sizi tutub? Nəyə görə bu partiya nəyə lazımdır? Ədalət partiyası nəyə lazımdır Qazaqstan? Nəyə fəaliyyət eləyir? Yox, fəaliyyətiniz nədir? Sən sənətin hardadır? Sən sənin niyə bütün məmurlar vəkil işlədir? İki qanun olmur. Niyə Məsmədiyev cinov vəkilidir? Məsmədiyev Məsmədiyev onun qonağıdır. Sənin yanına yönəldi. Niyə yönəldi? Niyə can mənti yönəldi? Sən də şın assan. Vəkilsən? Sən 50 can obyektdin nə? Fət Muradovunla nə tər oldu? Şərliy şantaj elib oraları çətirdin. Niyə çar? Ve şantajı gelen pul aldınız. Bu Fahim Mircafer. Fahim Mircafer. Fahim Bir şey değil. Bak sen tüm açıdan ben Aa. bir hafta getirdim. Geydilen. Ben sen bayrağında iştirak edileceğim. Mesela ben. Ben ben benim hakkımdı. Sen benim hakkımı giyirsen. Sen içimi şerefsizlere verirsen. Kaç yerim işte mağaza diye ameliyat. Ha. sen Ben onda mı diyesem? Sen mağaza mı Ha. Ben diye Yox hey, sən bayaq deyirsən ki, sənin arvadın. Sənim də onda deyə, olanda çama, cəfət. Deyilən məsələn, görürsünüz partiyadı İliyə İsmailov deyilən. O bilmirəm prokuror idi mi, nə göt verən idi o, o goza göt verən İliyə İsmailov tanıyırsan zonu. Onun kimi də göt verən adam yox idi. Onun e, partiyasının aparıcı üzvləri deyək Qazax rayonunun rəhbəri deyək, nə hər nə idisə ə deməli sənədi olmayan olmayan vəkillik eləyir, sənədi olmayan olmayan vəkillik eləyir. Nə obyektləri var, nə bilim nələri var. Mən bilmirəm. Bu partiyaların bu saхта partiyalar var. Buların heç zərrə qədər də bir ə, təsir mexanizmi yoxdur. İlham Əliyev bulara niyə pul verir? Bulara niyə şəraət yaradır? Bir tərəfdən məmurlar təyalir, bir tərəfdən də Cim müxalifəti, avtobus müxalifəti ə belə şey olmaz axı bu qədər də olmaz axı dəyərlər vətənlərimizə. Məsələn Mirşahinə götürün. Mirşahinin kanalını açıq göstərmişəm sizə. Ən yaxşı halda 30 nəfər adam izləyibdi, 35 nəfər adam izləyibdi. Ümum 100 neçə minlikdə kanalı var. Necə Mirşahinə bu adam aylıq paket verir. İlham Əliyev 170 min manat. Mirşahinin aylıq paketi 170 min manatdır. Məsələn, Fuad Muradovun aylıq paketi 5000 manatdır. 5000 manat. Aylıq paket hər şeydən əlavə 5000 manatdır. Yəni, bəzən bəz vaxtlar ehtiyac olanda bir az da qaldırırlar. İndi necə ola bilər? Bax, bunlar nəyin edirlər? Bax, Fuad Muradov hardadır? Niyə ona verilməlidir 5000 manat? Bax, Mirçay nəyin edir? Ona 170000 manat verilməlidir. Necə ola bilər? O partiyalara Tural Abbaslı, nəmon bu birisi, bu birisi o cib müxalifətinin hamısına 20 minlə 30 minlə ayda paket verirlər. Bular nəyədir ha, siz ona pul verirsiz bu varan. Bular kimə lazımdılar axı? Bular güya biz e, inqilab eləyəndə, mitinq eləyəndə bizə məyənəm olurlar. Bular sadəcə danışmağa pul verirlərsə, onda başqalarına da verəndə pul. Mən dəhşətəm. Dələ mədəm görün neçə dənə rezin güllədir. Bir gənc oğlandı görün neçə rezin güllə vurublar bahana. Bədəninə baxın, neçə rezin 2 4 6 rezin güllə vurublar. 2 4 6 6 rezin güllə vurublar. Rezin güllə də var, güllə də. Bəzi rezin güllə var, öldürücü olmayıb, sadəcə dağıdıb də bədənini. Amma bəziləri var, xeyla içəri girib, o həqiqi gülləyə oxşuyur. Zaten mən elə təsəvvür edirəm ki, onlar həqiqi güllədir. Deməli dəyərləmə edərəm də sözdə burada bir e, Mirşahinin bacı oğlu, Mirşahinin Mirşahin Ağayev var ha Mirşahin o Beyqan Suqadan danışıram o Mandaloşqadan. Onun bacı oğlu İlham Əliyevi tənqid edibdi. E, tənqid etdiyi üçün Mirşahin öz bacı oğlunu tutdurubdu. Baxın Mirşahinin bacı oğlu budur. Nə necə tənqid eləyib bilirsinizmi deyəcəm. Bax bu Mirşahinin bacı oğludur. Demək ki Mirşahinin də nəslində kişilər var imiş. Baxın Yaxşı oğlanlar var imiş nəslində. Deməli nə deyib Mirşahin, nə deyib bax bu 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 bu. Bu oğlan deyib ki 16 martda Mirşahinin bacısı oğlu Şəhriyar Heydərov Facebook hesabında İlham Əliyevin şəklini qoyaraq "Sən alkaş, mən alkaş" yazdığına görə yazdığı üçün Mirşahin Yardımlı rayon polis şöbəsinə göstəriş verərək öz bacısı oğluna 15 tutqa həbs verdiribdi. <laughs> Görürsən. İndi bacı-bacı ola, qardaş-qardaş ola. Aça bu ə, hər şeyi ortaya qoya. Açmırlar axı, onlarda şərəf, qeyrət varmı? Varsa açmalıdırlar. Qardaşı mənə söz verdi. Çox materiallar verəcəm sənə Mirşahin barədə, amma vermədi. Döyüşən kimi qortdu. Deməli, dələmədən dünən göstərdiksə qorxmasın. Keçmiş su meyllərasiyanın rəhbərinin evini baxın. Yuxarıdan baxanda nəyə oxşuyur? Yuxarıdan baxanda xaç işarəsində villadır ki, baxın əzizəm vətənam. Baxın, yuxarıdan baxanda villaya nəyə oxşuyur? Xaça oxşuyur. Neçə mərtəbəli villa? Mansarızadı, podvalı zadı 3 mərtəbədir, 2 görünür, 3 mərtəbədir. Xaça oxşuyur. Baxın, xaç formasında villadır ki, Putinin villasına oxşayır. Ay millət, bağça uşağı, 1-ci, 2-ci sinif uşağının nağıl kitabına baxaqmı, görək nə yazılıb. Gəlin baxaq. Dostlar, bir paraqraf başa şey, diqqətimi çəkdim. Təsəvvür edin ki, şu uşağa nağıl oxuyursunuz və belə bir söz oxuyursunuz. Daha doğrusu belə bir cümlə. Cəlay vətənin nənəsi burada yaşamaya başladılar. Cəlay vətən həmişə meşəyə ova gedirdi, nənəsi də evdə qalardı. ev işlerini görürdü, iyiler çiçekleyirdi, arva dözünü saxlayabilmeyip, axırıncı otağın pəncərəsine yakınlaşdı. Bir dakika. Hamı bilir ki, iyiler çiçekleyəndə bu, kadınların, he, biz tərəflərdə kişiler deyir, de, dünya görmüş adamları deyir ki, kadınların o e, aktivliği, cinsi aktivliği haçan yaranır, iyiler çiçekleyən vaxt. Hamı o da o deyirlər ki, iyiler çiçekleyib, yəni o, Böyle pis çıkmasın, ne, ne, Yəni iidə çiçəkləyəndə qan oyunyan vaxtdır. Yəni o insanların e, necə deyim, seksual həvəsinin artdığı bir vaxtdır. Xüsusilə qadınların seksual aktivlərinin artdığı vaxt iidə çiçəkləyəndədir. Yəni qadınlar deyəndə bu Pərvin Əbiyeva kimləri deyirəm? Bu sürsürtüklər var çeyirlərə çıxıb özlərini nümayiş etdirən o qızıllar da, o qızanlar əlbəttə ki, onları o qədər güclə kazılar ki, onlar efirlərə belə çıxırlar. İndi baxın gör nə deyirəm. İidə çiçəkləyəndə körpə uşağın nağıl kitabına baxın. Ha, ay ay millə. Körpə uşağın nağıl kitabına baxın. İidə çiçəkləyəndə gör div nə təri kimin anasını neymir, e, oğlu gələndə e, necə gizlənir, div hara gizlənir? Baxın ha. Posta. Bir paraqrafı şey, da şəti qət olsa, çünki təsəvvür et ki, uşağa nağıl oxuyursunuz və belə bir söz oxuyursunuz. Daha doğrusu belə bir cümlə. Cəlay vətənin nənəsi bura da yaşamğa başladılar. Cəlay vətən həmişə məshaya ova gedərdi. Nənəsi də evdə qalıb deməkliərini ev görərdi. İdələr çiçəkləyirdi. Arvad özünü saxlaya bilməyib axırıncı otağın pəncərəsinə yaxınlaşdı. Vaxtı ki bura da böyük bir div var. Geri qayıtdı. Bələbələ arvad hər gün qapını açıp divin yanına gəlirdi. Cəlay vətən ova gedib gəlincə arvadla div yeyib içib kefə çəkirdilər. Oğlan evə gələndə div yenə öz otağına girib gizlənirdi. Yənisin bu işindən cavab vətənin xəbəri yox idi. Bir il keçəndən sonra arvadım divdən bir oğlu oldu. Məhəllə qadınlar ki, uşağı nə ilə etsinlər. Yəni bu söhbət burada bir balaca uşağa oxunan nağıldan gəlir ha. Yəni türk serialları bu qədər edir bax. Türk seriallar gələtir. Deməli, Cəlayır 9 ay oldu, qarın şişdi bu Cəlayır Vətən yenə də Ceyhər Cünevə gəlir. Divcizdən şqapın içindən, kravatının altında divcizdən. Əbrionyq div deməyin də, demə başqa kişi gəlirdə. Görün nə qədər sürtük olasa, nə qədər bu, bu nağın kitabını yazan kimdirsə, bu nağın kitabı deyə, bu məktəb məktəbi uşaqlar üçün. Bunun indi Qabil prezident olanda ağ daşsaqların kəsdilər. Baxın, eh, dəhşətə baxın, ey axı. Gələcəyimiz görün hara gedir? Balaca uşaq oğul təzən 6 yaşında, 7 yaşında uşaq oğulur ki, çinin arvadı, cəlay vətən arvadın əri gedir ova, o da hər gün divi salır içəri, yatır onla yir içir, çay verir, sonra qarnı şişir, sonra şaxd oğul, soroş şahinin yedəylərini bilmirlər. İndi də başlayır uşaq, hər də gizdəsin, ağaz. Ay, nə məhman bilir ciz... dic. Yəni bu deyir ki, yəni ay uşaqlar, bu əxlaqsızlıq eləmək olar, uşağı cəzəltmək olur, beləlmək olur. Gör uşağa nələr öyrətdirlər. İndi baxın bu e, bilin ki, mən ikinci evə çartdım burada. İkisi də erməni idi ha. Birinin hələ şamların aşağı elətdirdə. Nə olsun, ermənilər də sünnət olublar. Ya yəni, şəhər hakimiyyətdə nə qədər erməni var bizdə? Sünnət olmuyor olub. O almanlar incilislər də sünnət olur. Yəni biləsiniz ki, sünnətə yer doludur ə o piş şey piş eləyən bir həkim məsləhətindən olur ona deməkdik